Selam əziz şagirdlerim, ben bugün size Güvən Nəşriyyatına aid olan riyaziyyat test toplusundan 11. sınıf buraxılış imtihanına hazırlaşanlar için kompleks ədədlər mövzunu izah edəcəm. Uğurlar arzulayıram hər birinizə. Diqqətlə qulaq asın ki, mövzunu yaxşı mənimsəyəsiniz. Başlayaq birinci sualdan. Sadələşdirməyimizi istəyir uşaqlar. Vurub açacağıq. Vurub açmazdan öncə bir şey nəzərinizə çatdırım ki, i kvadratı mənfi 1'e bərabərdir. Ümumiyyətcə yadda saxlayın ki, uşaqlar, kvadratı mənfi 1'e bərabər olan ədədə xəyal ədəd deyirlər. Və indi biz keçmişdik həqiqə ədədlər. Orada hamısı bütün ədədlərin kvadratları müsbət edirdi. Lakin indi kvadratı mənfi 1'e bərabər olan ədəd də var ki, o kompleks ədəd adlanır və xəyal ədəddir. İ üstü 1 i'yə bərabərdir. İ üstü 2 mənfi 1'e bərabərdir. İ üstü 3. Yəni bunu yaza bilərik. İ kvadratı vurulsun i şəklində. O deyilir mənfi i. İ üstü 4'ü yaza bilərik. İ kvadratının kvadratı. Mənfi 1'in də kvadratı eləyir. Müsbət 1. Və hər 4 dəfədən bir uşaqla bu ədədlər təkrarlanır. Yəni məsələn, i'nin üstündə bizə versə tutaq ki 53. Bu ədədi 4'ə bölürsüz. Qalığı götürürsüz. Yəni 53'ü 4'e böləndə 13 dəfə düşür. Qalıq da 1 eləyir. O qalığı götürüb yazırıq. İ üstü 1 nəyə bərabərdir? İ'yə. Məsələn, verəcək İ üstü 2006. 2006'ını 4'e bölürük. Yəni son 2 rəqəmi 4'e bölünən ədəddə. Burada 0,4 bölünəcək. Qalıq qalır 2. İ kvadrat nəyə bərabərdir? Mənfi 1'e. Deməli, qalıq neçə yazılsa başında yazırıq İ'nin, yəni qüvvətində yazırıq. Üstü 1 alınsa i'ye beraber, 2 alınsa bu, qalıq da qalmayanda ilə 1'e beraber. Yəni, ədəd 4'e bölünən ədəd olanda, məsələn, i üstü 40 olsa, bu ilə 1'e beraber. Yaxşı mı? Bunu yadınızda saxlayın. Bağışlayın. İndi baxırıq birinci suala. Vurub atsaq, i'ni i'ye vuranda i kvadratı, üstəcə 2i, çıxılsın 2i kvadratı, çıx 10i. Bu şəkildə yazdıqdan sonra nisbətən sadələşdirək. İ kvadratına 2 i kvadratını çıxanda mənfi i kvadratı, 2 i'dən 10 i çıxanda 8 i. Dedik ki, i kvadratı mənfi 1'e bərabərdir. Yazırıq uşaqları yerinə qoyuruq. Çıxılsın 8 i. O da eləyəcək 1 minus 8 i. Yəni, bir variantı şəklində. Belə uşaqlar. Keçik ikinci suala. İkinci sual da asan sual tipidir. 5 plus 4 i, plus i, plus i kvadratı. İ ilə 4 i eləyir 5 i. Bu mənfi 1-dirsə, 5-dən də 1 çıxırıq, edir 4. Yəni 4 plus 5i oldu bu şəkildə. Ümumiyyətcə yadda saxlayın ki, z bərabər a plus bi şəklində, yəni kompleks ədədin cəbri şəkildə yazılışı bu şəkildədir. A-ya deyirlər burada rz, yəni kompleks ədədin real hissəsi, b-yə də deyirlər imz, yəni kompleks ədədin xəyali hissəsi. Bu şəkildə uşaqlar. Bunu da yadda saxlayın və nəzərinizdə saxlayın ki, həmişə birinci ədəd yazılır, yəni həqiqi hissə yazılır, ikinci isə xəyali hissə, yəni i. Əmsallar da a və b-dir. Burada z-i tapanda modul z bərabərdir. A kvadratı üstə gəl, b kvadratı şəklində yazılır. Daha sonra da yenə lazım olduqca izahlar verəcəm. Yəni bunu yadınızda saxlayın, uşaqlar. Keçirik üçüncü suala. Üçüncü sualda i üstü 20, üstə gəl mənfi i üstü 38, üstə gəl i üstü 14, düzmü? Baxın, bunları 4'ə bölürük və həmin qalığı yazırıq i'nin qüvvətində. 20 4'ə bölündüyünə görə bu qaldı 1. Yəni, dedik ki, bu ədəd 4'ə bölünürsə, həmişə cavab 1'ə bərabərdir. Uşaqlar, cüt dərəcə olduğuna görə, 38 cüt ədəd olduğuna görə bu mənfi düşür. Yəni, o ilə i üstü 38-də həmçinin. 38-i bölürük 4-də, 9 dəfə düşür, qalıq qalır 2. Ona görə i'nin üzərində, qalığında, yəni qüvvətində yazırıq 2-ni. Plus, yenə 14-ü bölürük 4-də, 12, qalıq qalır 2. Bizdə dedik, i kvadratı mənfi 1-lərə bərabərdir. Ona görə də yerinə qoyuruq, 1 çıx, 1 çıx, 1. 1-lər islah olunur, qalır cavab mənfi 1. Y variantı şəklində. Dördüncü suala baxaq. Dördüncü sualda 543-cü qüvvətini istəyir i'nin. Demək 543-ü uşaqlar 4'ə böləcəyik. 4'ə bölünmə də son 2 rəqəmi 4'ə bölünsə kifayətdir. Yəni 5 atırıq. 43'ün içində 4 10 dəfə. Qalı qaldı 3. Yəni bu əslində i üstü 3'ə bərabərdir. Bizə dedik i üstü 3 mənfi i'yə bərabərdir. Az öncə yəni izah etmişdim.
İ kubu nəyə bərabərdir? Mənfi i-yə. Bu 4 dənəsini əzbər olaraq yadınızda saxlasınız. Daha yaxşı olar ki, vaxt yetməsin. Sonra baxaq 5-ci suala. Yəni doğru cavab burada mənfi i-dir uşaqlar. Deyir, x, y hasilini tapın. Vurub açacaq. X, i, üstəgəl 3, x, çıx 6, bərabər i vurulsun, y plus 5. Baxın uşaqlar, burada i var. Burada da var. Amma bu tərəfdə həqiqi hissə var, bu tərəfdə yoxdur. Deməli, bu 0-a bərabər olmalıdır. 3x çıx 6-nı 0-a bərabər eləsək, alarıq ki, x nəyə bərabər oldu? 2-yə. Və bu hissədə, bu hissəyə, yəni xəyali hissədə xəyali hissəyə bərabər olmalıdır. Yəni, x bərabərdir, y üstəgəl 5-ə. X-in də qiyməti 2 olduğuna görə yerinə qoyacaq. Y-i tapsaq, 2 minus 5, o deyilər, mənfi 3. Demək, aldıq ki, x 2-yə bərabərdir. Y mənfi 3-ə. Bu zaman x, y hasili də eləyəcək. 2 vur mənfi 3 edir. Mənfi 6. Y variantı. Beləyiz uşaqlar. Sonra baxaq 5-ci sualı dedik. 6-cı sual. Deyir, xəyali hissənin əmsalı ilə həqiqi hissənin cəmini tapın. Demək, xəyali hissənin əmsalı, xəyali hissə 3-də 2 idi. Bunun əmsalı 3-də 2-dir. Həqiqi hissə də 4-də 1-dir. Bunları cəmləməyimizi istəyir. 12. Bura 4 dəfə düşür, bura 3 dəfə, toplayanda da 12-də 11. Demək, 6-cı sualın cavabı uşaqlar D variantıdır. 7-ci suala baxaq. Deyir ki, real Z, yəni həqiqi hissə 5-dir, xəyali hissə 3-dürsə, cəbri şəkildə yazılış hansı olacaq? 5 üstəgəl 3, yəni C variantı şəklində. A üstəgəl B, İ şəklindədir. Bu 5-dir, bu da 3-dür. Onda Z nəyə bərabər olur? 5 bilyüz 3-i şəklində yazılır. Yaxşı mı? Bunu da qeyd edeyim bir yerə. Sonra 8-ci suala baxayız uşaqlar. Z1-i Z2-yə necə vururlar? Adi qaydada qoyuruq yerinə vururuq bir-birinə mötərizədə yazmaq şərti ilə. Çünki çox ədlidir. 5 çıx 4-i. İndi bunu vurub açıq uşaqlar. 3-ü 5-ə vuracaq. 15 çıxılsın 12-i. Üstəgəl 10-i çıxılsın 8-i'nin kvadratı. Demək uşaqlar, i kvadratı mənfi 1-dir. Bunu yadınızda saxlayın. Yazırıq 15 çıxılsın. 12-i'nin üstündə 10-i gələndə edir 2-i. Yəni, mənfi eləyir deyə ona görə çıxı yazmışdım. Çıxılsın 8, mənfi 8, bu da mənfi 1-dir. Bir-birinə vuranda olur müsbət. Üstə gəl 8, bu deyəcək 23 çıxılsın 2-i. Yəni, 23 çıx 2-i uşaqlar. Nəradadır? A variantında. Yəqin ki, düzələdik. Sonra baxaq 9-cu suala. Bu dəfə bizdən Z1 üstəgəl Z2-nin kvadratını tapmağımızı istəyir. Qoyaq yerinə yazaq. Z1-in yerinə 2 çıx i qoyacaq. Z2-nin yerinə də bu birisi ifadəni. Demək 2 çıx i çıx 1 üstəgəl 2i-nin kvadratı. Bərabərdir uşaqlar. Hesablasaq 2-dən 1 çıxanda 1. Mənfi i-nin üstə 2 gələndə i. Bunun kvadratını tapaq. 1 üstəgəl 2i üstəgəl i kvadratı. I kvadratı mənfi 1-dir. 1-lə mənfi 1 islah olunacaq. Qalır cavab 2i. Yəni A variantı. Beləyiz uşaqlar. Sonra baxaq 10-cu suala. Z uşaqlar A üstəgəl B i şəklindədirsə, bu Z-in üstündə xətt buna deyirlər. Demək, Z-in qoşması və o bərabərdir A çıxılsın B-i. Yəni, həmişə burada İ-nin əmsalının əksi götürülür. Bu birisi isə qalır olduğu kimi. Yəni, əgər Z 7 plus 3-i-yə bərabərdirsə, Z-in qoşması olacaq 7 minus 3-i. İndi bunları cəmləməyimizi istəyir. Məlum məsələdir ki, mənfi 3-i ilə müsbət 3-i islah olunacaq. Qalır burada 7 ilə 7-in də cəmi bizə verir 14-ü. Olur C variantı. Belədir uşaqlar. Yəqin ki, bildiniz. 11-ci sual. Qoşmasını tapın. Yenə dediyimiz kimi bunu birinci normal yazılış şəklində yazırıq. Birinci 3-ü yazırıq. 3 üstəgəl kök ətdə 2i. Bunun da qoşması olacaq. 3 çıxılsın kök ətdə 2i. Yəni, belə yazmayıblar variantda. Elə C variantı. Bunu olduğu kimi yəni, saxlayıblar. Sadəcə olaraq i-nin əmsalına mənfi qoyublar. Sizə dedik ki, ancaq dəyişən xəyali hissənin yəni, əmsalıdır ki, onun əksini götürürlər həmişə. Nə desə, onun əksi. Müsbət desə mənfi, mənfi desə də müsbət. 12-ci suala baxaq. Deməli, Z1-lə
Z1-i verib və Z1-lə Z2-nin cəmini verib de bizdən Z2-nin qoşmasını istəyir. Əvvəlcə hələ Z2-ni tapaq, sonra onun qoşmasını taparıq. Demək Z2-ni necə tapacağıq? Bu 5 üstəgəl i-dən Z1-i çıxacağıq. Z1-i çıxırıq. Yəni Z1-in yerinə de 3 minus 4-i qoyacağıq. 5 üstəgəl i çıxılsın 3 minus 4-i. Bərabərdir. 5 plus i minus 3 üstəgəl 4-i. Burada 5-dən 3 çıxırıq edir 2. İ ilə də 4-i-ni toplayırıq edir 5-i. İndi ədəd oldu bu şəkildə. Onda Z2-nin qoşması nəyə bərabər olacaq? 2 minus 5-i. 2 minus 5-i, yəni B variantı. Sonra 13-cü suala baxaq. Z ədədinin modulu. Yəni bu ədəd Z-dir axı. Z bərabərdir, mən sizə dedim. A kvadrat üstəgəl B kvadratı şəklində hesablanır. Yəni Z-in də modulu olmalıdır burada. Olacaq. Demək A burada köşk 2-yə bərabərdir. Köşk 2-nin kvadratı B burada heç nə yoxsa 1-dir də. Əmsal demişik onu. O da eləyəcək. Köşk 2-nin kvadratı 2. Üstə gəl 1 və bərabərdir köşkdə 3. Demək bunun modulu oldu köşkdə 3. 14-cü suala baxayız uşaqlar. Z1-i Z2-yə vurub sonra onun modulunu tapmağımızı istəyir. Əvvəlcə Z1-i Z2-yə vuraq kənardan. Bunları bir-birinə vuracaq. 1 üstəgəl köşkdə 3 i-ni vuracaq 1 plus i-yə. Vuraq açalayız uşaqlar. 1 üstəgəl i, üstəgəl köşkdə 3 i, üstəgəl köşkdə 3 i kvadratı. Belə yazdıqdan sonra, uşaqlar bu biraz uzun oldu. İndi qısasını da deyəcəm sizə. Bu mənfi 1-dir. Olur belə. 1, demək mənfi 1-i köşkdə 3-ə vuranda edir mənfi köşkdə 3. Üstəgəl i-ni də mötərizə xaricində eləsək, 1 üstəgəl köşkdə 3. Demək uşaqlar, indi burada A buna bərabərdir, B də buna. Bunların kvadratları cəmini toplamalıyıq. Bu, dediyim kimi, yenə də uzun yoldur. Amma yenə yazmağa başlamışam deyənə axıra çatdırım. İndi o birisi yolu da deyəcəm. Bərabərdir uşaqlar. 1 minus 2 köşkdə 3 i üstəgəl 3. İ yoxdur burada. Plus 1 üstəgəl 2 köşkdə 3 üstəgəl 3. Burada 2 köşkdə 3-lər 7-dir. 1-dən 3 eləyir 4. Bu da 4 eləyir 8. Köşkdə 8-dən də deməli çıxır 2 köşkdə 2. Bu dediyim kimi yenə də uzun yolda, amma yenə də bu yolda bilərsiniz. Qısa yolun deyim sizə əziz uşaqlar. Qısa yolu ondan ibarətdir ki, Z modulda Z1, Z2-nin hasili elə bərabərdir. Modulda Z1 vurulsun, modulda Z2-yə. Yəni, bunları ayrı-ayrıqda da hesablaya bilərik. 1-in kvadratı üstəgəl köşkdə 3-ün kvadratı vurulsun, 1-in kvadratı üstəgəl 1-in kvadratı. Bərabərdir köşkdə 4 vur köşkdə 2, bundan 2 çıxır, olur 2 köşkdə 2. Yəni, bu şəkildə. Beləyiz uşaqlar. 15-ci sual yenə sadədir. Kök ətdə 2-nin kvadratı, üstəgəl 3-ün kvadratı. Bu deyiləcək 13-B variantı. 16-cı sualı baxaq. Ədədin modulunu istəyirsəm, demək dediyi bayaq ki, ayrı-ayrılıqda uşaqlar modulu tapmaq daha sadədir. Belə deyək, bunun 1-dir, bunun 2-2. 1 üstəgəl 2-nin kvadratı vurulsun. 4 üstəgəl 3-ün kvadratı 9. Bu deyilir köşkdə 5 vur köşkdə 13 verəcək mənə köşkdə 65-i. Demək B variantı. Yox, əgər bu yolu bilməyənlər, o birisi yolla istəyənlər üçün də bayaq dediyimiz qayda ilə vurub atırsınız. 2 kvadratı çıx 3-i, üstəgəl 4-i çıxısın 6. Bu mənfi 2 verir. Yəni i kvadratı 1-dirsə 2-yə də vurdu, mənfi 2 elədi. Mənfi 2 ilə mənfi 6 eləyir, mənfi 8. Mənfi 3-ün üstündə 4-i gələndə eləyir müsbət i. Bunun da z-in necə tapırlar? Mənfi 8-in kvadratı, üstəgəl 1-in kvadratı. Bu da verir mənə 64 plus 1-i. O da verir yenə də köşkdə 65-i. Ya belə eləyin, ya elə. Heç bir fərqi yoxdur. İkisində də doğru cavab alınır. 17. Deməli, z-in tərsi uşaqlar 1 böl z-dir. Yəni, 1-i böləcəyi həmin ifadəyə. Yadda saxlayın ki, məxrəcdə i varsa, bunun həmin ədədin qoşmasına vurub irasionaldan azad edirim. Bərabərdir, 3 üstəgəl i-ni vururuq 3 çıx i-yə. Məxrəcdə nəyə vurmuşuysə, surəti də həmin şeyə vururuq. Mötərizə artıq idi surətdə ki, əyb yoxdur, yazdım.
İndi bunu vurup açsaq, bu A çıx B, A üstü yer B'dir. Yəni 3'ün kvadratı çıx İ'nin kvadratı. Surette olduğu için kalır az uşağılan. İ kvadratı mənfi 1'dir. 9 çıx mənfi 1 olur üstü yer 1. Surette yine olduğu için kalıbdır. Bu edir 10. Bunu da yadda saxlayın ki ayrı ayda yazılar. Yəni hər bir toplananı məxrəcə bölürlər. 10'da 3 çıxılsın, 10'da 1 İ. Yəni bu şekilde olur doğru cevap A variantı. Sonra baxırıq əziz uşaqlar 18-ci suala. 18-ci sualda yenə qoşmasına vururuq. İ üstəgəl 1-i vururuq məxrəcin qoşmasına. Yəni plyuzuna. İ minus 2, İ plyuz 2. Aşağı məxrəc verir bizə İ kvadratı çıx 2-nin kvadratı. Surətdə vurub açsaq. İ kvadratı üstəgəl 2, İ üstəgəl İ üstəgəl 2. İ kvadratı mənfi 1-dir. Çıx 4. Surətdə də bu mənfi 1 verir mənə. Mənfi 1 üstəgəl 3i üstəgəl 2. Bu da verir 1 plus 3i bölək mənfi 5'i. Belə bir ifadə. Bu mənfini məxricə saxlamayıblar. Qabağa keçirdən də olur Y variantı. Sonra sadələşdirin və tərsini tapın. İlk öncə bunu ortaq məxrici gətirəcəyik. Bura ortaq məxric 2 üstəgəl i, 2 minus i'dir. Bu buna vurulur. 2 vurulsun 2 çıx i. Bu da buna vurulur tamamlayıcı vuruq kimi. 2 plus i. İndi bunu hesablayacağız uşaqlar. 4 minus 2 i minus 4 minus 2 i. Məxrici de 4 minus i'nin kvadratı. Demek beraberdi. 4'ler islah olundu. Mənfi 2 ilə mənfi 2'nin cəmi eləyir mənfi 4 i. Bu da mənfi 1'dir. 4 çıx mənfi 1 olur müsbət 1. 4'ün üstü 1 cəndə eləyir 5. Yəni bu şəkildə olur B variantı. Sonra baxaq 20-ci suala. 20-ci sualı izah eləməmişdən qabaq uşaqlar bir əsas yeri sizə deyim ki, əslində burada yoxdur o tipli suallar hələ ki, amma biz bunu bilməliyik. Demək Z bərabər də A üstəgəl B İ kompleks ədədin cəbr şəklində yazılışıdır. Bir də var Z bərabər də R kosinus fi üstəgəl İ sinus fi. Buna da deyirlər trigonometrik şəkildə yazılış. Yəni yadda saxlayın ki, hər ikisi müsbətdir. Əslində bu i-ni sonra yazmalıdır. Belə olmalıdır o. Kök altında 3 üstəgəl i, yəni zit buna bərabərdir. Və burada deməli tangens fi-ni tapanda tangens fi bərabərdir sinus fi bölünsün kosinus fi. Yəni i-nin yanındakı uşaqlar sinusdur. Burada heç nə yoxsa 1-dir. Adi hissə, yəni həqiqi hissə də kosinusdur. 1 böl kök altında 3. Onu da irrasionaldan azad eləsək, kök 3 böl 3-dür. Yəni bunu alır, kök 3 böl 3 hardadır uşaqlar? Tangens onu alır 30 dərəcədə, 30 dərəcədə fi nəyə bərabərdir? 30 dərəcə, yəni pi böl 6-ya. Amma burada şərtlər var. Şərt ondan ibarətdir ki, yəni burada da fiini belə tapırlar. Düsturu əslində yazmışam bax bura qədər. Bundan sonra davamını gətirib sonra bu sualı izah eləyəcəm bir daha əziz uşaqlar. Yadda saxlayın ki, burada tangens fi bərabərdir. Yenə dediyim kimi sinus fi böl kosinus fi-yə, yəni qısacası b böl a-ya. Və burada işarələrə önəm vermədiyimizə görə modulda yazırıq ki, yəni mənfi də olsa müsbətini götürəcəyik. Bu şəkildə yazdıqdan sonra fi bərabərdir arktangens b böl a modulda olmaq şərti ilə. Və yadda saxlayın ki, bunlar hər ikisi müsbətdirsə, birinci rübdə olur. Birinci rübdə olanda demək bax belə olur uşaqlar. Z bərabərdir a üstəgəl b i olanda birinci rübdə olur. Z bərabərdir. Deməli kosinusu mənfi olan belə deyək mənfi a üstəgəl b i olanda ikinci rübdə olur. Z bərabər hər ikisi mənfi olanda üçüncü rübdə olur. Birincisi müsbət, ikincisi mənfi olanda, yəni kosinusu müsbət, sinusu mənfi olanda trigonometriyadan bilirsiniz. Yəqin ki dördüncü rübdə olur. Və birinci rübdə bucaq olur fi. Yaxşı mı? Demək, düsturumuz bu şəkildədir. Birinci rübdə olur argumenti tapanda fi. İkinci rübdə olur pi çıxılsın fi. Yəni fi-ni tapırsınız, amma cavab o deyil. Pi-dən onu çıxmalısınız. Üçüncü rübdə olur pi üstəgəl fi.
Dördüncü rübdə olur. İçi pi çıxılsın fi. Bax, bu dört dənə əsas şeyi yadda saxlayın ki, yazılış bu şəkildə olanda və buradan üzü aşağı öz qeyd dəftərinizə qeyd edin əz balalar ki, yaxşı biləsiniz. Demə, z bərabər a üstə gəl b i. Birinci təyin edirsiniz ki, hər ikisi müsbətdirsə, birinci rübdədir. Birinci mənfi, ikinci müsbətdir, ikinci. Yəni, bunu qeyd edin ki, sonra fini tapanda cəld olaraq cavabı yazmayın. Məsələn, ikinci rübdə olsa o olmur axı, gələ pi-dən çıxasız həmin şeyi. Nə bilim, dördüncü rübdə olanda 2 pi-dən çıxasız, üçüncü rübdə olanda pi-nin üstə gələsiz. Bunları da diqqətdə saxlayın. Mən indi tez-tez deyəcəm. Siz bilin ki, mən bu düstura istinad edərək tapıram. Yəqin ki, başa düşdünüz. Burada həmişə, yəni i-nin əmsalını bölürsünüz həqiqi hissiyə, tangensi tapırsınız, fi-ni tapırsınız arctangensdə, yəni həmin bucağı harda alır onu yazırsınız. Onu tapandan sonra da baxırsınız ki, birinci rübdədirsə özün yazırsınız, ikidədirsə pi-dən çıxırsınız, üçdədirsə pi-nin üstə gəlirsiniz, dörddədirsə də iki pi-dən çıxırsınız. Bunu əzbərləyin. Belə. İndi bizdə sual bu şəkildə idi. Kök altında 3 üstə gəl i. Düzdür mü? Yəni, hər ikisi müsbətdirsə, birinci rübdədir. Birinci rübdədirsə, elə fiinin özü olur, olur pi böl 6. Argument oldu bu şəkildə A variantı. İndi 21-ə baxaq. 21-i də yenə tapırıq. Deməli, tangens fi bərabərdir b böl a. O da bərabərdir köçdü 2 böl, köçdü 2 eləyir 1. Biri nə vaxt alır? Arktangens, deməli, arktangens 1, o da eləyir 45 dərəcə, yəni pi böl 4. Pi böl 4 əziz uşaqlar. Hər ikisi müsbət oldu, ona görə yenə birinci rübdür. Elə fiinin özü götürülür. Aha, 22-ci sualda artıq birinci rübdə deyil. Gördüyümüz kimi, birincisi müsbət, ikincisi mənfi. Yəni, kosinusu müsbət, sinusu mənfi olan haraydı? Dördüncü rübdə, dördüncü rübdə necədir? 2 pi-dən çıxırıq. 2 pi-dən çıxdığımıza görə də bunu tez burada qeyd edirsiniz ki, yaddan çıxmasın. İndi sonra fi-ni tapaq. Fi bərabərdir arctangens modulda b böl a. Yəni, köşdə 3 böl 1, elə köşdə 3. Köşdə 3-ü nə vaxt alır tangens? 60 dərəcədə. 60 dərəcə nədir? Deməli, pi böl 3-dür. Pi 180-dir da. Fikirləşirsiniz ki, 60-ı 180 böl neçə kimi yaza bilər? 3 kimi. İndi cavab pi böl 3 deyil. 2 pi çıx fi olduğuna görə fi-nin yerinə pi böl 3 qoysaq, olur 2 pi çıxılsın pi böl 3. Bu da uşaqlar, belə deyək də, ortaq məxrəcə gətirsək, 6 pi-dən də pi çıxanda olur 5 pi böl 3. Yəni, doğru cavab oldu D variantı, əziz balalar. Sonra baxaq 23-cü suala. Deməli, 23-cü sualda deyir ki, trigonometrik şəkildə yazılır. Az öncə mən sizə trigonometrik şəkildə yazılışı göstərdim. Demək, bir də yazmağa vaxt getməsin deyə bunu göstərim. R kosinus fi üstəcə i sinus fi. Burada həmişə üstəcəli olmalıdır və i də sinusa vurulmalıdır. Baxırsınız, bu mənfi olmaz. Burada kosinusa vurulur, bu da səhvdir. Demək, yalnız bir düzgün yazılış formasıdır. Bu, adətən sınaqlarda filan da düşür. Ona görə yadınızda saxlayın. Yalnız bir A variantı. Sonra baxaq növbəti 24-cü suala. 24-cü sualda gördüyümüz kimi i kosinusa birləşib. Dedik ki, belə yazılış doğru yazılış deyil. Eləcə də bu kosinus olmalıdır. Sinusu kosinusa keçirmək üçün həmişə ən yaxşı halda 90-dan çıxın. 90-dan 36 çıxanda eləyir 54. Yəni, burası kosinus 54 olacaq uşaqlar. Bunu da həmçinin yaza bilək, kosinusu da sinusa çevirmək üçün 144 necə yazarıq 90 vasitəsilə? 90 üstə gəl 54. İkinci rübdə kosinus mənfi olduğuna görə bu özü olacaq mənfi sinus 54. Bu mənfi ilə də o mənfi vurulub olur müsbət. Yəni, oldu doğru cavab C variantı. Yəni, istəyirsiniz, bir daha göstərim. Sinus 36-nı yazırsa, sinus 90 çıx 54 kimi. Çünki bu 36 verir də. Burada 90 düşür, adın dəyişir. Birinci rübə olduğuna görə müsbətdir, olur kosinus 54. Düzdür mü? İndi kosinus 144 eləyək. 144-ü də yazaram 90. Mən 90 vasitəsilə yazıram ki, adın dəyişsin. Və bir şey yadda saxlayın ki, argumentlər eyni olmalıdır. Bu 54-ü avtomatikdə 54 olmalıdır. Və bu ikinci rübdür. İkinci rübdə kosinus mənfi olduğuna görə mənfi yazırıq. 90-a görə də adın dəyişir olur sinus 54. Burada da yerinə yazanda olacaq kosinus 54 çıxılsın
İ vurulsun, mənfi sinus 54. O da müsbətləşir. Olur, kosinus 54. Üstəgəl İ sinus 54 formasında. Belə uşaqlar. Yəni, doğru cevab oldu. C variantı. 25-ci suala baxaq. Cəbri şəkildə göstərin. Bu çox sadə. Əslində, öz yolu uzundur. Mən sizə elə qısa formasını göstərəcəm. Bu sadədir uşaqlar. Pi bölü 3 60 dərəcə deməkdir. Kosinus 60-da nə alır? 2-də 1. Yenə eyni şeydir. 60 dərəcə deməkdir. Sinus 60-da nə alır? Köşkü 3 bölü 2. İ vurulsun. Köşkü 3 bölü 2. İkini də bir-birinə vursa, burada 2-lər gedəcək. Olur. 1 üstəcə köşkü 3 İ. Və salam. Doğru cavab C variantı. Sonra baxaq 26-cı suala. 26-cı sualda yenə dediyim kimi uşaqlar seçmə yolu ilə də eləyə bilərsiniz. Yəni bunları vurun atın. Hansı bu eləyirsə onu da yaza bilərsiniz. Ya istəmirsinizsə normal yolu ilə mən sizə deyim. Yenə dediyim kimi Z bərabərdir. Bayağı yadınızdadırsa mən onun yazılışını sizə öyrətdim. Bax, yazılış bu formadadır. İndi biz burada tangensi tapmalıyıq, düzdür mü? Tangens nəyə bərabərdir? Tangens bərabərdir. Tangens fi bərabərdir. Sinus, yəni B böl A. 1 böl 1. 1'i 1'e böləndə eləyir 1. 1'i nə vaxt alır? Tangens 45 dərəcədə. 45 nə deməkdir? Pi böl 4. Yəni, fi pi böl 4'ə bərabərdir. Hər ikisi müsbət olduğuna görə argument birinci rövdədir. Yəni, elə pi böl 4 qalır yerində. Bir də əsas məsələ burada R-i tapmaqdır. Yadda saxlayın ki, R, uşaqlar. R, onu qeyd eləməmişəm. R elə bərabərdir modul Z-ə. Yəni, kökatda A kvadrat üstə gəlir, B kvadratı. Bununki 1-dir, bununki də 1-dir. 1 ilə də 1 eləyir. Kök ətdi 2. Yəni, kök içini vuracaq. A variantı şəklində olacaq. Sonra baxaq 27-ci suala. Yenə trigonometrik şəkildə yazılış istəyir. Burada yenə fi-ni taparıq. Fi bərabərdir. B böl A, yəni köşkdə 3 böl 1. Mən həmişə müsbətin götürəm, artıq modulu yazmıram. Köşkdə 3-ü tangensinə vaxt alırdı. 60 dərəcədə pi böl 4 deməkdir. Lakin burada hansı rübə düşürəz uşaqlar? Üçüncü rübə, yəni hər ikisi mənfidir. Sinusu da, kosinusu da mənfi olan nə idi? Demək, üçüncü rübə idi. Üçüncü rübədə də olur pi üstə gəl fi. Olur pi üstə gəl pi böl 4 və verir mənə bunu 4-də 5 pi. Yəni burası 4-də 5 Çox üzr istəyirəm burada. 60 dərəcəni pi böl 3 yazmaqdan 4 yazmışam. Bağışlayarsınız uşaqlar. 3-də 4 pi. Və burası 3-də 4 pi olan zaten bir variant var. Lakin burasını da tam doğru cavabın təsdiqləyək siz üçün. Burada da R bərabərdir modul Z-ə. O da bərabərdir. A kvadrat üstəcə B kvadratına. Yəni 1-in kvadratı üstəcə köşkü 3-ün kvadratı. Bu da mənə verir 1 plus 3-ü. Ondan da köşk çıxır 2. Yəni, onsuz da o görsənir ki, B variantı dəyiz uşaqlar. Sonra baxaq 28-ci suala. Demək, 28-ci sualda deyir ki, trigonometrik şəklində göstərin. 28-də yadda saxlayın ki, bax, burada İ yoxdur. İ yoxdursa, yəni sinus 0-dır orada. Sinus hər də 0 olur. Sinus olur 0, deməli, pi-də. Düzdür mü? Burası olacaq pi. Bu elə modul Z-dəki uşaqlar. Modul Z elə kök atdı 2-in kvadratı. Üstəcə 0-ın kvadratıdır. 0-ın kvadratı maraqsızdır da. Yəni onsuz da 0-dır. Elə bu da 2 olur. Deməli qarşısında 2 olacaq. Buraları da pi olacaq. Ümumiyyətcə o mənfi 1-i filan alanlar. Yəni və buradan qeyd olunubdur. Bunları da əzbərləyərsiniz ki, yaxşı yadınızda qalsın. Yəni mənfi A olanda, mənfi 2 idi axı, mənfi A olanda fi həmişə pi olur, müsbət A olanda 0 olur. Mən birbaşa pi dedim, orasını izah eləməmişdim, ona görə açdım, göstərdim. Eləcə də bə, müsbət 3i olanda, yəni burası i müsbətdir deyənə, kosinusu yoxdur, sinusu var. Bu 3 vur 1-dir də elə bir ki, 1-i nə vaxt alır sinus? Sinus alır pi böl 2-də. Yəni, burası pi böl 2 olacaq. Qarşıda da 3 olacaq. Doğru cavab olur. A variantı. Onlar düsturdan çıxır, yəni. Amma izahını da izah elədim ki, niyə elə oldu? Bax, bir daha deyirəm. Z bərabər A üstə gəl B idi də. Düzdür mü? Kitabda verir mənim ki, Z 3 idi. Demək, bunun A-sı 0-dır. B-si də 3-dir. Yəni, burada kosinusu 0, bu da 3 vur 1-dir də, düzdür mü?
Bu argument deyil. Bu elə bir ki, R yazılır. 1 götürür ki, kosinusu 0, sinusu 1 olan haradır? Təbii ki, de 90 derece. 90 derecede necə yazılır radiyandan? Pi böl 2 şeklinde. Yani oradan çıxır az uşaqlar. İndi 30-cu sual izah edeyim. Demek 30-cu sualda yadda saxlayın ki, qüvvətində, yəni bu şəkildə R olan, N olanda bu 4 vurulur, bura olur. Deməli, Z üstü N, ümumiyyətlə düsturu yazıram sizə ki, R üstü N vurulsun. Kosinus N fi üstə gəl i sinus N fi'ye bərabərdir. Burada yəni R yoxdursa 1 deməkdir. Ona görə də ancaq bunları 4-ə vuracağıq. Bu şəklə düşür. Kosinus 4 vurulsun pi böl 4. Üstəgəl i sinus 4 vurulsun pi böl 4. 4-lər də ixtisara gedəcək. Olur kosinus pi üstəgəl i sinus pi. Yəni B variantı şəklində. 31-ə bax əziz uşaqlar. 31-də də Z1-in Z2-yə nisbətini göstərir. Yəni iki triqonometrik şəkildə kompleks ədədin belə deyək, nisbətin belə tapırlar. Z1-i Z2-yə böləndə olur R1 böl R2 və burasında arqumentləri çıxırlar. Fi1 çıxırsan Fi2, yenə dediyim kimi kitabda düstur şəklində var. Onu da əzbərləyərsiniz. Sinus Fi1 çıxırsan Fi2. İndi burada uşaqlar 4 2-yə böləcəyi olur 2. Birbaşa yazıram. Yer olmadığına görə 2 vurulsun, koysun. 106'dan 76 çıxıram 30. Eləcə də yenə 106'dan 76 çıxanda yenə 30 eləyir. İndi 30 dərəcədə neçə alıb kosinus sinus onu qoyuram yerinə. Kosinus 30 dərəcədə olur 300 bölü 2. Sinus 30 dərəcədə olur 2-də 1. Bu şəkildə yazandan sonra 2-ni bunlara hər birlərinə vuranda 2-lər ixtisar edir. Olur 300 üstə gəl i şəklində. Belə əziz balalar oldu A variantı. 32-ci suala baxaq. Yenə eyni qaydada Z1-i Z2-yə vuranda da düsturumuz var ki, R1, R2 vurulsun kosinus. Bu sefer argumentlər topluyorsunuz. Fi1 plus Fi2 üstəgəl i sinus Fi1 plus Fi2. Bu plusdur güya ki. Neyse, yaxşı düşmədi. İndi 3-2-yə vururuq eləyir 6. 6 vurulsun kosinus pi böl 3 ile pi böl 4'ü toplayan da səfərimizi 12'de 7 pi eləyir. Üstəgəl i sinus yine 12'de 7 pi. Biz de buradan onu soruşmur. Ancaq argumenti tapmamızı istəyir. O da 7 pi böl 12'dir. B variantı yani cür uzatmadım. 33'te de həmçinin argumenti istediğine göre deməli bunun eri yoxdursa 1 deyil. 1 böl 3 o hissədir. Qarşıdakı hissədir. Radiusdur. İndi burada 48'den 32'ni çıxıram. Elir 16. Deməli argumenti 16 dərəcədir. Şey. 34-cü sualı hesablayaq. Dedi ki, en üstlü qüvvət olanda R'in üstünde bu ve bunlar da argumentlerde buna vurulur. Olacak uşaqlar bir başa yazırım. Köşte 3 üstü 4 vurulsun. Kosinus 4 vurulsun. 4'te 3 pi. Üstecel i sinus. Demeli 4 vurulsun. 4'te 3 pi. Aha. Demek bunu halleliyor uşaqlar. Köçette 3. derece. Köçette 3'ün 4. dereceden kuvveti eləyir 9. Çünkü elə bil 3'ü 4'e yükselsek 81 eləyir. Onu çoxalırsan 9 vurulsun. Kosinus 4'ler ixtisar edir. 3 pi. Üstəgəl i sinus. Yine 4'ler ixtisara getdi. 3 pi. Biz de dedik ki 3 pi'ler. Ümumiyyətlə 2 pi'den artıqdırsa 2 pi'nin misillerin oradan çıxmaq olar. 3 pi'den 2 pi çıxacaq. Qalır nə? Pi. Kosinus pi üstəgəl i sinus pi. Sinus pi de 0'dır. Kosinus pi de mənfi 1'dir. 9'u da mənfi 1'e vuranda edir. Mənfi 9. Beləz uşaqlar. Sonra baxaq 35-ci suala. 35-ci sualda sadədir. 1 çıx 2, 1 çıx i-nin kvadrata yüksəldəcəyi. Demə necə yazarıq? 1-in kvadratı çıxılsın 1 vur 2 vur i. Yəni 2 üstəcə i kvadratı. İ kvadratı mənfi 1-dir. Qoyuram yerinə mənfi 1-lər islah olunur. Qalır mənfi 2 i. Olur C variantı.
İndi 98'dir. 98 olanda qorxmayın uşaqlar. Çox da çətin deyil. Sadəcə onu çalışın. İ kvadratının üstü 49 kimi yazın. Bir çıxılsın i'nin kvadratının üstünde 49. Yəni 2 dəfə 49 98 elirsə parçalamaq olar əziz uşaqlar. Belə yazdıqdan sonra indi bir çıx 2 i'ni kvadrata yüksəldək. Bir çıx 2 i üstəcə i kvadratının üstünde 49. İ kvadratı mənfi 1 oldu. Onlar 1 ilə islah olunacaq. Qalır mənfi 2 i'nin üstünde 49. Bu da eləyir mənfi 2 i üstü 49 vur i üstü 49. Bu da olur mənfi 2 üstü 49 vurulsun. Şu 49'u 4'e bölürük. Qalığı yazırıq. O da 48 gelir. Qalır i. Vəssalam mənfi 2 üstü 49 i. Bu şekilde olur. Doğru cevap şuralar y variantı. Sonra baxaq buna modulun göstərməmizi istəyir. Yine 20'ni qoyuruq kənarda. Əvvəl z-i tapırıq özün. Olur kök hattı 3'ün kvadratı. Üstəcə 1'in kvadratının qüvvətində 20. Yəni 4. 4'dən də çıxır 2. Olacaq 2 üstü 20. Yəni B variantı. Sonra baxaq 38-ci suala. 38-ci sualda deyir tənliyi həll edin. Bunu Viet teoremi ilə eləmək olar diskriminantla da. Birinci Viet ilə yazıram sadədir. X kvadratı plus 4ix plus 12. Düzdür mü? Mən bu 12'ni 12 vur 1 yazaram. Birini də yenə mənfi i kvadratı yazsam. Onlar bu şəkildə 4ix çıxılsın 12i kvadratı bərabər 0. İndi Viet ilə yazmaq istəyirəm. Yazıram x1 x2 bərabərdir. Mənfi 12i kvadratı. X1 üstəcə x2 bərabərdir. Mənfi 4i. Bu müsbət isə əksini götürürük. İndi bunu hesablayalım. O hansı iki ədəddir ki, vuranda mənfi 12 i kvadrat edilir, toplayanda da mənfi 4 i. Təbii ki, də mənfi 6 və 2 i. 6 i ilə 2 i. Var mı? D variantı. Bəli. Yəni, bu yol çətin gəlirsə ki, məsələn, diskriminantla da edə bilərəm. Diskriminant bərabərdir. 4 i'nin kvadratı, B kvadratı çıx 4 as edir. Çıx 4 vur 12. 16 i kvadratı çıx 48. İ kvadratı mənfi 1'dir. Mənfi 16 çıx 48. O deyilir mənfi 64. Onu da yazaram 64 i'nin kvadratı şəklində. Sonra x1, x2 tapacağım. X1 bərabər mənfi 4 i. Üstəcə bundan kök çıxsa 8-i. Böl 2. 4 i'nin 2'yə böləndə 2 i. Bir dəfə də çıxması olur uşaqlar. Eyni şey. Bu deyilir mənfi 12 i böl 2. O deyilir mənfi 6 i. Yəni, hər iki yol eyni cavabı verdi. Hansı ilə istəsəniz, yaza bilərsiniz. Sonra baxaq 39-a. 39-cu sualda tənliyin köklərindən biri bu olarsa, M-i tapın. Şuralar, köklər cəmi 4-dür. Yazıram, x1 üstəcə x2 bərabərdir 4. 2 çıxılsın kökətdə 3i plus x2 4-də bərabərdirsə, x2-ni tapanda 4-dən çıxıram bu ifadəni. Demək, çıxanda... Mütərzədə yazdım ki, bir başa çaşarsınız birdən. 4 çıx 2, 3 dəcə kökətdə 3 i. 4-dən 2 çıxanda qalır 2. 2 üst dəcə kökətdə 3 i. Demək, x2 budur. x1-i də veribdir ki, budur. M-də nə idi? Yəni, Viet teoremindəki Q-dur da. x1, x2 köklər hasili. 2 minus kökdə 3 i-ni vururam. 2 plus kökdə 3 i-yə. Bu da a çıx, b, a üstə gəl, b-dir. Olur, 4 çıxılsın, kök 3-ün kvadratı 3. 3 i kvadratda mənfi 1 olduğuna görə olur. 4 üstə gəl 3, o deyilir 7. Yəni, uşaqlar burada doğru cavab olur. C variantı. Sonra baxaq 40-cı suala. Deməli, yenə burada diskriminantını tapacağım. Onun kvadratı 100 çıxılsın. 4 dəfə 41-im 164. Belir mənfi 64. O deyilir 64 i'nin kvadratı. X1 bərabərdir. Yəni, Z1 eyni şeydir. Lap Z1 yazım ki, çaşmayasız. Bu onun əksi. 10 deməli üstəcə 8-i 64 i-dən 64 i kvadratdan kök çıxır 8-i böl 2. Hər tərəfi 2-yə bölsəm 5 plus 4-i. Z2-ni də tapsam mənfisi olur, olur 5 minus 4-i. Burada mənfi olur bir dənə. İndi bunun vuruqlara ayrılış belədir uşaqlar. A vurulsun x çıx x1, vurulsun x çıx x2. Yəni, burada heç nə yoxsa A1 deməkdir. Olacaq Z çıxılsın bu. Bir dəfə də Z çıxılsın bu birisi.
5 üstəgəl 4 i. Çıx olanda ikisini dəyişdi. Demək beləz uşaqlar. O da elə olur A variantı. 40-cı sual doğru cavab oldu. A. İndi baxaq. Deməli 41-ci suala. 28-i 4-ə böləndə olur. 128-i 4-ə böləndə tam bölünür olur 1. Çıxılsın. 26-ı 4-ə bölürük. Qalı qalır 2. Olur i üstü 2. Olur 1 çıx. Bu da mənfi 1 daha. 1 çıx mənfi 1 toplanır. Olur 1 üstə gəl 1. Verir mənə doğru cavabı 2-ni. Demək 41 doğru cavab oldu. 2. İndi baxaq 42-ci suala. 42-ci sualda uşaqlar 6-cı dərəcədən olduğuna görə mən onu yazaram köşkdə 3 i üstəgəl 1-in kvadratı, köşkdə 3 üstəgəl 1-in kvadratı, eləcə də köşkdə 3 i üstəgəl 1-in kvadratı bərabərdir. Bunu kvadrata yüksəltsəm, demək 3 i kvadratı üstəgəl 2 köşkdə 3 i üstəgəl 1, bu da verir mənə, demək bu mənfi 3-dür. Mənfi 3-ün üstə 1 gələndə eləyir. Mənfi 2 üstəcə 2 köşkdə 3 i. Bunu elə bil ki, uşaqlar 3 dəfə öz-özünə vurmaq lazımdır. Orada 2-ni çıxardıram mötərizə xaricinə. Olur köşkdə 3 i çıx 1. Bax, bunun elə bil ki, kubunu tapacağıq. Onu da 2-nin kubunu vuracağım. Köşkdə 3 i çıx 1-in kvadratı vur. Köşkdə 3 i çıx 1-ə. Ayrı-ayrı da yazdım. Bu da olur 8 vurulsun. Deməli, bunun kvadratı verir mənə. Mötərizə açmışdıq. 3 i kvadratı. Çıxılsın. 2 köşkdə 3 i üstəgəl 1. Bir də vurulsun elə özünə köşkdə 3 i çıx 1-ə. Bu da verəcək bizə 8. Bu mənfi 3-dür. Mənfi 3-ün üstə 1 gələndə verir mənfi 2 çıx 2 köşkdə 3 i-ni. Köşkdə 3 i çıx 1-i. Buradan yine mənfi 2-ni çıxarsam olur. Mənfi 16 vur. Deməli 1 üstəcə köşkdə 3 i. Köşkdə 3 i çıx 1. Bu da uşaqlar A çıx B A üstəcə B-dir. O da verir mənə. Deməli mənfi 16 vurulsun. Köşkdə 3 i-nin kvadratı çıx 1-in kvadratın. Mənfi 16 vurulsun. 3 i kvadratı çıx 1. Bu da eləyir mənfi 16. Burası mənfi 3 çıx 1, mənfi 4 edir, mənfi 4 də mənfi 16 yavranda eləyir, müsbət 64. Biraz uzun oldu, ama yəni belədir, qısa yolu yadına düşmədi. Sonra yazıq 43-cü sualı. Uşaqlar 23-ü 4-ə böləcəyik, yazırıq 14 i üstü 3. Çıxılsın 15 i üstü 1 vurulsun, yenə 9-u da bölürük, 8-i gedir, 1-i qalır. 1 yazılmır əslində, neyse. İ kubu mənfi i'di. Olur mənfi 14 i çıx 15 i vurulsun 3 i. Bu da verilecek mənfi 29 i vur 3 i. Bu delir mənfi 87 i'nin kvadratı. İ kvadratı mənfi 1'dir. Mənfinin 87'ye vuranda olur. Yani bu da mənfi de olur. Müsbət 87. Sonra 45. suala baxaq. Həqiqi ve yox 44. Modulunu tapın. Z olur. Çök altı 6'ın kvadratı. Üstelik 8'in kvadratı. O da 100 eləyir. Çökdən də 100 çıxır. 100'dən çıxır 10. Eləcə də 45'e baxaq. Qoşmasına vuracaq uşaqlar. Olur. 1 çıx i. Vuray 1 üstəgəl i. 1 üstəgəl i'nin 1 üstəgəl i'ye vuranda elə 1 üstəgəl i'nin kvadratı eləyir. Bu da elə 1 çıx i'nin kvadratı. O mənfi 1'dir. Olur 2. Bu da olur 2i plus i kvadratı ilə 1 gedir. 2i'ni de 2'ye bölende doğru cevap verir bize i'ni. Demek bu həqiqi hissəsi 0'dır. Xəyali hissəsi de 1'dir. Olan da cəmi verir 1'i. Doğru cevap oldu 1. Sonra 46'ya baxaq. Z 2'dir. Z beraber 2. Onda Z'in qoşması yine de 2 verir. Çünkü xəyali hissənin əksi olacak. Xəyali hissə yoxdur. Sonra ilə qoşması da belə deyə 0'dır. Bunların da hasili verir bize. 4'ü. 47. suala baxaq. Demek deyir ki, Z1'den Z2'ni çıxanda 2 veribdir. Sən X'i tapın. Birinci hala Z1'den Z2'ni çıxayır uşaqlar. Demeli, bu verəcək bizə. X üstə gəl 3i çıxılsın 1 çıx i.
Bu da verir x sıx 1 üstəcə 2. Elə bil ki, kök altında z buna bərabərdir də. Bərabər x sıx 1-in çöldən kvadratı üstəcə 2-in kvadratı verir bizi 2-ni. Elə 2-in kvadratından 2 çıxır, demək bu isə 0 olmalıdır. x sıx 1-i 0-a bərabər eləsə x alınır ki, 1-ə bərabərdir. Bir dənə qaldı 48-ci sual. Z-in ən böyük qiymətini tapın. Modul Z soruşduğuna görə uşaqlar, burada ən böyük halda bu 0 olanda olur. Demək kosinus 0, sinus 1 olan olur 90 dərəcədə. 3 dəfə də 1-imiz verir bizə 3-ü. Belə az uşaqlar, gələn videolarda görüşərik. İzlədiyinizə görə minnətdaram. Yenə dediyim kimi, mövzunu yaxşı mənimsədirsə, kanala abunə olub, bəyənməyi unutmayın. Sizləri çox sevirəm. İnşallah ki, faydam dəyər sizə. Sağ olun uşaqlar, özünüzə yaxşı baxın.